Yedinci fəsil. İsa onu dinleyen halka bütün sözlerini bitirip Kefernahum'a girdi. Bir yüzbaşının ona əziz olan bir qulu ölümcül xəstə idi. İsa haqqında eşitdikdə o yəhudilərin bəzi aqsaqqallarını onun yanına göndərdi ki, gəlib qulunu sağaltmasını rica etsinlər. Onlar da İsa'nın yanına gələrək ona təkidlə yalvarıb dedilər: "O layiqdir ki, sən onun üçün bunu edəsən. Çünki o xalqımızı sevir və bizə sinagog tikib." İsa onlarla bərabər getdi. O həmin evə yaxınlaşdığı zaman yüzbaşı öz dostlarını onun qarşısına göndərdi ki, ona desinlər: "Ya Rəb, zəhmət çəkmə. Mən layiq deyiləm ki, sən mənim damımın altına girəsən. Elə buna görə sənin yanına gəlməyi özümə də layiq görmədim. Ancaq bir söz de, və nökərim sağalsın. Çünki mən də aslı adamam və tabeliyimdə əskərlər var. Mən birinə get desəm gedər, digərinə gəl desəm gələr və quluma bunu et desəm edər." İsa bunları eşitdikdə ona təəccübləndi. Dönüb arxasınca gələn xalqa müraciətlə dedi: "Sizə deyirəm ki, İsraildə belə bu qədər böyük imana rast gəlmədim." Elçilər evə qayıtdıqları zaman xəstə qulu sağalmış tapdılar. Bundan sonra İsa Nain deyilən bir şəhərə getdi. Şagirdlərinin çoxu və xeyli adam da onunla gedirdi. O şəhərin qapısına yaxınlaşdığı zaman bir ananın yeganə oğlunun cənazəsi çıxarılırdı. Qadın isə dul idi. Şəhər sakinlərinin böyük qismi də onunla bərabər gedirdi. Rəb ananı gördükdə ona yazığı gəldi və "Ağlama," dedi. Yaxınlaşıb ölünün uzandığı xərəyə toxundu və cənazəni aparanlar dayandılar və İsa dedi: "Ey gənc, sənə deyirəm, dur." Ölü durub oturdu və danışmağa başladı. İsa onu anasına verdi. Hamını qorxu bürüdü və "Aramızda böyük bir peyğəmbər zühur eləyib və Allah öz xalqının yardımına gəldi" deyərək Allaha həmd eylədilər. İsa barəsindəki bu xəbər bütün Yəhudiyaya və bütün ətrafa yayıldı. Yahyanın şagirdləri də ona bütün bu hadisələr barədə xəbər verdilər. Yahya şagirdlərindən ikisini yanına çağırıb tapşırdı ki, gedib İsa'dan soruşsunlar: "Gəlməli olan sənsənmi, yoxsa başqasını mı gözləyək?" Adamlar İsa'nın yanına gəlib dedilər: "Vəftiz edən Yahya bizi sənin yanına göndərdi ki, soruşaq, gəlməli olan sənsən, yoxsa başqasını gözləyək?" Elə o vaxt İsa bir çoxlarını xəstəliklərdən, dərdlərdən və murda ruhlardan xilas etmişdi. Kör olanlardan bir çoxunun gözlərini açmışdı. Və İsa cavabında onlara dedi: "Gedin, nə gördüyünüzü və eşitdiyinizi Yahyaya bildirin. Körlər görür, axsaqlar yeriyir, cüzamlılar saflaşır, karlar eşidir, ölülər dirilir və yoxsullara müjdə təbliğ olunur. Və məndən ötürü büdürəməyən nə bəxtiyardır." Yahyanın elçiləri getdikdən sonra İsa xalqa Yahya haqqında danışmağa başladı. "Səhraya nə görməyə getdiniz? Küləyin tərpətdiyi qamışı mı? Axı nə görməyə getdiniz? Zərif paltarlar geymiş bir adamı mı? Amma zərif paltar geyinib dəbdəbə ilə yaşayanlar padşah saraylarındadır. Bəs nə görməyə getdiniz? Bir peyğəmbəri mi? Bəli, sizə deyirəm, hətta peyğəmbərdən artıq olanı. Bu o adamdır ki, onun haqqında yazılıb: Budur, sənin önünə öz elçimi göndərirəm. O səndən qabaq sənin yolunu hazırlayacaqdır. Çünki sizə deyirəm, qadından doğulanlar arasında vəftiz eləyən Yahyadan böyük peyğəmbər yoxdur. Amma Allah səltənətində ən kiçik olan ondan böyükdür."
və onu dinləyən bütün xalq və vergiyığanlar Yahyanın vəftizi ilə vəftiz olaraq Allaha həmd etdilər. Amma müqəddəs qanun alimləri və fərisəylər onun tərəfindən vəftiz olunmamaqla Allahın onlar barəsindəki iradəsini rədd etdilər. O zaman Rəbb dedi, Bu nəslin övladlarını nəyə bənzədim? Və onlar kimə bənziyirlər? Onlar bazar meydanında oturan və yoldaşlarına müraciət eləyərək, Biz sizə tütəy çaldıq, siz oynamadınız. Biz qəmli mahnılar oxuduq, siz ağlamadınız deyən uşaqlara bənziyirlər. Çünki vəftiz edən Yahya gəldikdə nə çörək yeyir, nə şərab içirdi və siz onda cin var deyirsiniz. İnsan oğlu gəldikdə yeyir və içir və siz deyirsiniz, budur qarın qulu və şərab düşkünü insan, vergi yığanların və günahkarların dostu. Hikmət isə öz evlatlarının hamısı tərəfindən təsdiq olunur. Fərisiyələrdən biri İsa'dan xahiş etdi ki, onunla bərabər çörək yesin. O da fərisiyin evinə girdi və süfrə başında oturdu. Və budur, həmin şəhərdə yaşayan günahkar bir qadın, İsa'nın fərisiyin evində süfrə başında oturduğundan xəbər tutduqda, bəyaz mərmər bir qabda bahalı yağ gətirdi. Arxada İsa'nın ayaqlarının yanında durdu, ağlayaraq, onun ayaqlarını göz yaşları ilə islatmağa başladı. Sonra öz saçları ilə sildi. Onun ayaqlarını öpdü və bahalı yağ ilə yağladı. İsa'nı evə dəvət edən fərisey bunu gördükdə öz-özünə dedi. Bu adam peyğəmbər olsaydı, ona toxunan qadının kim olduğunu və nəki olduğunu bilərdi, çünki bu qadın günahkardı. İsa ona müraciət edərək dedi. Şimon, mən sənə bir söz demək istəyirəm. O da dedi, Buyur, müəllim. İsa dedi, Bir borc verənin iki borcusu var idi. Biri 500, o biri 50 dinar borclu idi. Onların ödəməyə bir şeyləri olmadığından, o borcu hər ikisinə bağışladı. İndi söylə, bunlardan hansı onu çox sevəcək? Şimon cavab verdi. Elə düşünürəm ki, özünə ən çox bağışlanan. İsa ona, Düz fikirləşdin, dedi. Və qadın tərəfə baxıb, Şimona dedi. Bu qadını görürsənmi? Sənin evinə girdim, ayaqlarımı yumağa mənə su belə vermədin. Amma o, mənim ayaqlarımı göz yaşları ilə islatdı, Və saçları ilə sildi. Sən mənə bir öpüş vermədin, amma o, mən gələndən bəri ayaqlarımı durmadan öpür. Sən mənim başıma zeytun yağı da çəkmədin, amma o, mənim ayaqlarımı bahalı yağ ilə yağladı. Buna görə də sənə deyirəm, onun çox olan günahları bağışlandı. Çox sevgi göstərməsi də bu səbəbdəndir, amma kimə az bağışlanırsa, Az da sevir. Qadına isə dedi, Günahların bağışlandı. Və onunla bərabər süfrədə oturanlar, Bu kimdir ki, günahları da bağışlayır? Deyə aralarında deyinməyə başladılar. O isə qadına dedi, İmanın səni xilas etdi, sülhünən get.